Vaxt keçdikcə narkomaniyanın yaşı cavanlaşmağa doğru gedir. Bu problem özü ilə bir sıra təhlükələr gətirir. Elə danışacağımız mövzu sözü gedən bəlanın yaratdığı ən ciddi problemlərdən biridir. Qısa şəkildə GİÇ istədiyimiz qazanılmış immun çatışmazlığı sindromu. Bu xəstəliyin ilki mərhələsi hesab olunan insanda immun çatışmazlığı virusuna yolxanlar arasında narkotik istifadəçiləri bütün dünyada olduğu kimi Azərbaycanda da üstünlük təşkil edir. Mütəxəssislər yeniyetmə valideynlərini son dərəcə diqqətli olmağa çağırırlar. Təkcə ötən il 656 nəfər HİV-ə yoluxub ki, onlardan 26-sı əcnəbi, 630-u isə Azərbaycan vətəndaşı olub. Xəstələrdən 8-i dünyasını dəyişib. Narkotik istifadəçilərinin 44%-ində bu infeksiyaya rast gəlinib. Yoluxanların 70%-i kişilər, 30%-i isə qadınlar olub. Təhlükəli məqam infeksiyanın daha çox işlək təbəqə arasında təsadüf olunmasıdır. Yoluxma əsasən 15-49 yaş arası yaş qrupunu deməli təşkil edir. Bu ölkədə əsasən HIV infeksiyasının yayılması, yəni ilk növbədə inyeksiyon narkotik istifadəçiləri arasındadır və əsas ərazilər Şirvan, Hacıqabul, Lənkəran, Astaranı biz deməli göstərə bilərik ki, bu da əsasən narkotik, belə deyək də, istifadəçilərin daha çox olduğu deməli ərazilərdir. Bu ərazilərdə epidemiyanın göstəricisi bir qədər digər ərazilərdən yüksəkdir. Bu mövzuda sevindirici bir məqam var ki, son illərdə anadan uşağa yoluxma halı aşağı düşüb. 2006-cı ildən bu yana yalnız bir anadan uşağa infeksiya keçməsi qeydə alınıb. Mütəxəssislər mübarizə metodlarını gücləndirməyi, xüsusən də hamiləlik dövrünün ilk aylarında infeksiyaya qarşı müayinələr aparılmasını vacib sayırlar. Diş fırçasından istifadə etməmək, ta ki, üz qırxanlarına istifadə etməmək, manikür, pedikür alətlərinə istifadə etməmək, eyni zamanda stomatoloji klinikalara daxil olarkən oradakı təmizliyin, sterilizasiyanın düzgün həyata keçirilməsini əmin olmaq, bundan başqa təsadüfi cinsi əlaqələrdən ümumiyyətlə qaçınmaq. Əgər insan inyeksiyon narkotik istifadəsi isə işlənmiş şifris və iynələrdən istifadə etməmək artıq insanın digər rəxslər tərəfindən yoluxmasının qarşısını ala bilər. 1992-ci ildən bu yana mərkəzdə 6193 nəfər qiç daşıyıcısı qeydiyyata alınıb. Onlardan 969 xəstə dünyasını dəyişib.